xeyli xeyli fərqli, yəni güclərin cəlb olunmasını gələ biz nəzərə saxlayaq. Bax, bu yaxında Vatikanın baş naziri Bakıda və İrəvanda oldu. Elə dünən də Paşinyanla da görüşdülər və orada çox maraqlı bir şəkildə belə adiyyəti olmayan görünə bilər müəyyən insanlar üçün ki, bu münaqişənin nizamlanması, demək, kommunikasiyaların olması və s. məsələlər də müzakirə edildi. İnformasiyalar var ki, Bilderberg klubunda da hətta nə qədər bu məsələnin mühümlüyünə dəlalət edən bir məsələdir. Hərçənd ki, bu konspiroloji informasiyaları biraz çox belə ehtiyatla qəbul etmək lazımdır. Zəngəzur məsələsi, dəhlizin məsələsi də gündəmə yatırılıb və onun açılması istiqamətində səylər göstərilməsi Vatikanla birlikdə demək, müəyyən qərarlar qəbul olunub. Diqqət elədirsə, son günlərdə İranın Zəngəzur məsələsindəki mövqeyində bir yumşalma müşahidə olunur. Son gündə, hətta bu gün daxil. Və informasiyalara görə bu İranın, Vatikanın bu dediyimiz istiqamətdə İranla apardığı həm də müəyyən təmasların nəticəsidir. Belə informasiya da var. Yəni, dünyanın o xeyli müddətdən bəri yenidən geopolitik baxımdan dizayn edilməsi, yenidən şəkilləndirilməsi prosesi həlledici bir mərhələyə daxil, ən azı həlledici mərhələlərindən birinə daxil olub deyə bir nəticə çıxartmaq mümkündür. Məncə, mən belə düşünürəm ki, məsələn, Ukrayna prezidentinin NATO sammitinə gedərkən verdiyi bəyanatı və dünən verdiyi, qayıdarkən verdiyi bəyanata da bir müqayisə eləsək, Azərbaycanın kifayət qədər bu məsələdə daha cəsarətli, hətta bu sözü də işlədək, addımlar atması üçün şərait var deyə yəni bir nəticə çıxarda bilərik. O baxımdan cəmiyyətimiz də ən ciddi fədakarlıqlara hazır olmalıdır deyə mən bunu da bildirirəm. Fədakarlıq deyəndə nəyə nəzərdə tutursunuz? Yəni, istənilən o adını bayaqdan çəkdiyimiz, məsələn, Rusiya ilə hətta qarşı durma və s. kimi məsələlər yaranarsa, demək, cəmiyyətimiz bunun üçün öz üzərinə düşən fədakarlığa da hazır olmalıdır. Açıq bu variant, amma çox real görsənmir, Pənah bəy. Yəni, o dərəcədə, indiyə qədər... Zamanımızda reallığı görünməyən şeylərin real olması və mümkünləşməsi zamanın yaşayırıq biz indi. Son görüntü, son bir neçə ildə, son bir iki ildə nə qədər heç cür mümkün olunmayan məsələlərin mümkünlüyü məsələsini biz müşahidə edirik. Ümid edərək, o vəziyyətə gəlib çatmaz, elə bir həllinə gəlib çatmaz. Mümkün olmayanları və marağımıza uyğun olanları etmək lazımdır.